Milli Meclis'te emeği ve sosyal siyaset, iqtisadi siyaset, sənaye ve sahibkarlık komitelerinin iclası geçirildi. İclasda inzibati xatalar məcəlləsinə, turizm haqqında qanunvericiliyin maddələrinə dəyişiklik edilməsi təklif olundu. Müzakirə edəcəyimiz yeni qanun layihəsinin əsas məqsədi bütövlükdə, ölkədə turizmin dayanıqlı inkişafını təmin etmək, beynəlxalq turizm bazarında Azərbaycan etibarlı və cəlb edici destinasiya kimi imicini formalaşdırmaq, və rəqabət qabiliyyətini artırmaqdır. Hesab edirik ki, bu məqsədlərə nail olmaq üçün yeni qanun turizm sektorunda davamlı iqtisadi fəallığı dəstəklənməli, turizm sənayesinin inkişafı üçün əlverişli şərait yaratmaqdır. İclasda həmçinin turizm sektorunun inkişaf etdirilməsi sahəsində qarşıda duran vəzifələr müzakirə edildi. Qeyd etməliyəm ki, Qarabağın eyni zamanda Şərqi Zəngəzur İqtisadi rayonunun işğaldan azad olunması bizim eyni zamanda turizm ehtiyatlarımızın bir neçə dəfə zənginləşməsinə və bəlkə də dünyada heç bir yerdə olmayan turizm ehtiyatlarının bizim nəzarətimizə qayıtmasına imkan yaratmışdır ki, həm də bu fürsətdən istifadə edərək yeni qanunun tənzimlənməsi, tətbiq olunması bu ərazidən inkişafı baxımından da kifayət qədər önəmli və tarixi bir hadisə hesab edirəm. İclasda bildirildi ki, qeyri-neft sektorunun inkişaf etdirilməsi baxımından turizmin imkanlarının genişləndirilməsi vacibdir və yeni qanun layihəsi ölkəmizdə turizmin inkişafını sürətləndirəcək.